Salamlar, mən bugün sizlərə 9-ların imtahanında az qalmış məktub formatında olan short tekstləri necə asan yolla tam tərcümə etmədən yaza bilərik, bunu öyrədəcəm. Deməli, ilk olaraq biz nəzərə aldıq ki, məktubumuzda iki ad öz əksini tapır. Birinci şəxs məktub yazılan şəxsdir, yəni qeyd olunan hərəkətlərin icraçısı deyil. İkinci şəxs isə, yəni sonda qeyd olunan ad məktubu yazan şəxsdir və hərəkətlərin icraçısı, yəni yerinə yetirən odur. Bu baxımdan biz birinci adı harda mübtəda funksiyasında görürüksə onu çıxmalıyıq. C, D variantı və A variantı da together sözünə görə yanlış. Çünki məktub yazılan şəxsə məktubu yazan şəxs eyni anda hərəkətlərin aktiv icraçısı ola bilməz. Biri digərindən xəbər verir. B və E variantının arasında qalırıq və baxırıq ki, burada biz kitchen sözü görürük. Daha sonra family meal, house. Yəni artıq bizə aydın olur ki, mövzuda evdən danışır. 5 yataq otağı var evdə, böyük mətbəxi var, birlikdə yemək yeyirlər və qəşəng rahat evdə vaxt keçirməkdə xoşlarına gəlir belə desək. Burada məktubu yazan Angeladır və o Elenanı öz evinə dəvət etmir. Evində otaqların sayını, yemək bişirirlər, yemək yeyirlər, bunu təsvir edir. Bu haqqda danışır, yəni deyir. Düzgün cavabımız olan E variantı. Altıncıda biz baxırıq ki, məktub yazılan şəxs Jackdir, məktubu yazan şəxs isə Olegdir. Variantda Jacki gördüyümüz kimi çıxırıq. Və biz baxırıq ki, burada yenə evdən danışır. Bedroom, bed, desk, yəni yataq, parta, ev və s. Nə edir? Öz evini təsvir edir əlbəttə ki. Oleg Jackə öz ünvanını göndərmir, burada ünvan yoxdur. Baxın, kitablar haqqında danışmır, sadəcə kitablarını ümumi deyir. Xüsusi danışsaydı xüsusi neçə kitabı var, hansılardır onlardan danışardı və evinə dəvət etmir. Burada bir describe, yəni təsvir var. Daha sonra baxırıq ki, digərində məktubu yenə yazılan şəxs Lauradır, lakin yazan Peter'dır və baxırıq ki, məktub variantlı ümumiyyətlə Lauranın adı yoxdur. Bu zaman biz feillərə fikir verməliyik və baxırıq ki, burada biz quşlu, heyvanlardır, ağaclar deyən təbiətdən görürük. Buna görə də deməli, biz kitab olan variantı çıxırıq. Çünki xüsusi bir kitab göndərmir. Send göndərməkdir. Deməli, ask soruşmaqdır. Peter heç bir sual soruşmur Lauradan. Daha sonra biz baxırıq ki, tez qalıbdır. Xüsusilə də əgər daha çox söz eyni variantda varsa cavab o çıxacaq. Digər tərəfdən baxırıq ki, burada deməli Laura ümumi təbiətdən danışır. Pet sevimli ev heyvanları da bunda çıxırıq və Laura burada deyir ki, vəhşi heyvanlar harda yaşayır? Meşədə, dənizlərdə, okeanlarda və çaylarda. Quşlar isə yaşamaq üçün yuva qurur. Məsələn, ağac dedik, meymunlar ağacda yaşayır. Yəni homes. Heyvanların evləri haqqında Peter Laura'ya danışır. Bu şəkildə asan tərcüməsiz də biz short tekstləri yaza bilərik. Daha çox izahlar üçün kanalıma abunə olmağı unutmayın. Sağ olun.